Kifayət qədər aktual və ciddi bir mövzu ətrafında danışmaq istərdik. Məsələn, ciddiliyi ondan ibarətdir ki, söhbət tütün və tütün məhsullarının qəbulu zamanı və yaxud da qəbul olunması zamanı insan orqanizminə dəymiş ziyan və tək o insan öz orqanizminə ziyan vurmur. Eyni zamanda ətrafa da bir ziyan vurur. Bax, bu barədə danışmaq istərdik bizim çox dəyərli qonaqlarımızla birgə. Böyük məmnuniyyətlə təqdim etmək istərdik Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin şöbə müdiri Şəhla Mirzəzadə. Sabahınız xeyir olsun. Və Azərbaycan Tibb Universitetinin fitiziatriya, yəni ağciyər xəstəliyi kafedrasının müdiri Rafiq Bayramov. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Sabahınız xeyir. Rafiq Bey, məgin icazə verir xanımla bir söhbətə başlayaq. Təbii ki. Və biz bu günləri tütün məhsulları, daha çox onların belə deyək də qəbulundan bağlı artıq tək biz yox, digər dünya dövlətləri də, çox beynəlxalq təşkilatlar da həyəcan təbiri çalmaqdadırlar ki, insan orqanizminə çox ciddi ziyanlar vurur. Və bu artıq illərdir, bu barədə xəbərlər dərc olunur. Hətta bu məhsulların üzərində belə yazılır ki, sizin sağlamlığınız üçün təhlükəlidir, siqaret öldürür. Və bu və buna bənzər neçə-neçə çağırışlar çox... Verdiyi fəsadların fotoları, öz əksini tapır. Qonç, belə deyək, şəkillər də var müxtəlif markaların üzərində. Amma bu sanki gözə görünmür və nəticə çəkən öz işini görməkdədir və nəticə itibarilə ətrafı da ziyan vurur, özünə də ziyan vurur. İstədik bir daha, bax, bu məsələnin əhəmiyyətini tamaşaçıların diqqətinə çatdıraq. Bəlkə bu görüşdən özünə ciddi bir mesajlar alan tamaşaçılarımız olacaq. Bəli, çox sağ olun. Mən də çox istəyirdim ki, həm öz adımdan, həm də mərkəzimiz adından bizi izləyən bütün tamaşaçıları salamlayım və elə söhbətimin əvvəlindən çox istəyirəm ki, sizin hər birinizə və bütün ASTV rəhbərliyinə öz təşəkkürümü bildirim ki, ictimai tibbi maarifləndirmə sahəsində daim bizə dəstək olursunuz. Çox sağ olun. Tütün çox aktual bir mövzudur və maraqlısı odur ki, tütün qarşısı alına bilən ölüm səbəblərindən biridir. Çünki dünyada belə bir rəqəmlər var ki, hər il tütünün yaratdığı xəstəliklərdən 7 milyondan çox insan dünyasını dəyişir və bu insanların 10% pasiv tütün çəkmənin təsirindən dünyasını dəyişirlər. Yəni bu, çəkən ayrı, bir də özü ilə bərabər 10% də götürür. Bəli, bu onu göstərir ki, bir insan tütündən istifadə edəndə təkcə özünə yox, həm də ətrafına zərər verir. Digər bir məsələ ondan ibarətdir ki, bizim hər birimizin sağlam hava ilə nəfəs almaq haqqımız, hüququmuz var və tütün çəkən insanlar əslində bir baxıma bunu da pozmuş olurlar. Və rəqəmlər də deyir ki, dünyada uşaqların 50% tütün tüstüsü ilə çirklənmiş hava ilə nəfəs alırlar. Və bu rəqəmlər göstərir ki, tütündən istifadə edən insan həm özünə, həm ətrafına, bütün əhali kateqoriyasına zərər törətmiş olur və Ümumdünya Səhiyyə Təşkilatı deyir ki, tütün dünyada 8 əsas ölüm səbəbindən 6-sının yaranma səbəbidir. Bunlar göstərir ki, tütünlə mübarizədə aktiv olmaq lazımdır və bizim ölkəmizdə kifayət qədər bu sahədə maarifləndirmə işləri həyata keçirilir, layihələr icra olunur ki, insanlar tütündən uzaqlaşmağa çalışsınlar və bilirsiniz, digər bir maraqlı səbəb ondan ibarətdir ki, Ümumdünya Səhiyyə Təşkilatının rəqəmləri göstərir ki, Azərbaycanda tütündən istifadə göstəriciləri, tendensiyaları əslində hər ildən ilə azalmaq göstərir. Amma pasiv tütün çəkmənin rəqəmləri bütün dünyada olduğu kimi bizim ölkəmizdə də yüksək rəqəmlərdədir. Və 15 yaşından yuxarı kişilər arasında tütün çəkmə bizim ölkədə 33% rəqəmlər, 33% olduğu göstərilir. Və tütün çəkmə əsasən ürəyin işemik xəstəlikləri, beyin qan dövranının pozğunluqları, ağciyərin ən əsas 90% hallarda ağciyər xərçənginə gətirir, çıxardır. Və tütün çəkən insan özü düşünməlidir ki, bu insan bu addımı atdı, sonrakı mərhələlərdə necə ağır proseslərə cavabdeh olmalı olacaq, yəni necə ağır bir proseslərlə mübarizə aparmalı olacaq. Çünki tütündən istifadə 90% hallarda ağciyər xəstəliyidir, ürəyin işemik xəstəliklərdir və çox ağır ciddi sağlamlıq problemləri deməkdir və bu problemlər təkcə onun özü üçün deyil, həm də ətrafı üçün baş verir. Yəni elə Şəhla xanımın da söylədiyi kimi, ölkəmizdə bu tütün məhsullarının istifadəsinə qarşı bir çox maarifləndirmə işlərinin həyata keçirilməsi, bir çox tədbirlərin görülməsinə baxmayaraq, amma yenə də tütün məhsullarından istifadə edənlərin sayı kifayət qədərdir və təəssüf ki, uşaqlar, gənc yeniyetmələr arasında xüsusilə geniş yayılıb. Yeniyetmələr bir də görsən, hər hansı bir dostun təsiri altına düşüb istifadə etməyə başlayır və yaxud da bəzi bəylər fikirləşir ki, daha belə böyük görsənəcək, böyüməyə can atanlar fikirləşir ki, mən siqaret çəkib bundan istifadə etsəm daha böyük görsənərəm. Yəni uşaqların, gənc yeniyetmələrin necə uzaq tutmaq olar Rafiq müəllim bu tütün məhsullarının istifadə etməsindən? Mən də ilk olaraq bütün tamaşaçılara sabahınız xeyir, gününüz uğurlu olsun deyirəm. Təbii ki, tütün çəkmə, tütünün zərərləri haqqında kifayət qədər məlumat olsa da,
Amma hal-hazırda reallıq ondan ibarətdir ki, bütün dünyada, o cümlədən bizim ölkəmizdə də tütündən istifadə edənlərin sayı heç də az deyil. Düzdür, son dövrlərdə bir sıra qəbul olunan qanunlar və qərarlar tütünlə mübarizə tədbirlərinin gücləndirilməsində müəyyən irəliləyişin bu haqda, bu istiqamətdə müəyyən müsbət tendensiyanın yaranmasına imkan versə də, amma qeyd edeyim ki, bütün dünyada olduğu kimi bizdə də aktualdır. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə gün ərzində təxminən 15 milyarda qədər tütün, yəni siqaret çəkilir ki, bu da dünya əhalisinin sayından təxminən 2 dəfə çoxdur. Tütün tüstüsünün tərkibində külli miqdarda minlərlə zərərli maddələr vardır ki, bunların içərisində xüsusilə nikotin, karbon monoksid, xüsusilə qətranın tərkibində olan 70-ə qədər kanserogen maddələr, yəni şiş törədən maddələr vardır ki, bunlar da insan sağlamlığına mənfi təsir göstərir. Tədqiqatlar nəticəsində müəyyən olunubdur ki, insan orqanizminə bir dəfiyə 100-120 mg nikotinin yeridilməsi onun ölümünə səbəb olur. Bu da təxminən 2 qutu siqaretdə, yəni 40 ədəd siqaretdə olan nikotinin dozasıdır. Bunlar ölmür. Təbii ki, sualınıza cavab olaraq bildirim ki, 2 qutu siqareti bir dəfiyə qəbul eləmirlər. Yəni bunun sutqa ərzində ola bilər, elə insan olsun ki, 2 qutu hətta daha çox qəbul eləyən insanlar mövcuddur. Digər bir tərəfdən siqaret yandıqda əmələ gələn nikotinin hamısını qəbul eləmirlər. Yəni, hər siqaret yandıqda içəri ağciyərlərə çəkilən nikotinin miqdarı təxminən 1,2-2 mg olur. Və qalan hissəsi ətrafa, tütünün tüstüsü ilə birlikdə ətrafa yayılır və digər tütün çəkməyən, başqa sözlə deysək, pasiv tütün çəkməyə məruz qalan digər insanların da bu tütünün yanması nəticəsində əmələ gələn zərərli maddələrin təsirinə məruz qalmasına. Bir şey məsələ var, çox üzr istəyirəm. Bax, biz onu dəfələrlə söylüyürük ki, bəli, adam siqaret çəkir, həm özünə ziyan vurur, həm ətrafdakı insanlara ziyan vurur. Bax, bunun müalicəsi, müalicə üsullarında nə qədər effektiv varmı? Və yaxud da müalicə ilə siqaretin, siqaret aidəçiliyindən azad olmaq mümkündürmü, yoxsa yox? Və yaxud da bunun hansı üsullarında var? Bununla bağlı çoxlu sayda ədəbiyyat var. Və bu ədəbiyyatların hər birində əsas bir məqam vurgulanır ki, siqaret çəkənlərin əsas gətirdikləri səbəb də budur ki, mən rahatlandırır, fikrimi yayındırır, mən özümü daha rahat hiss edirəm, əsəblərimi sakitləşdirir. Əsəb stresi. Bu bir tərəfi, məsələnin bir tərəfi. Amma digər bir tərəfdən də deyirlər ki, bir kitab, çox bestseller halına almışdı hətta o kitab, deyir, siqareti insan özü yox, beynindəki balaca mən çəkir misalı kimi təqdim olunmuşdur. Bu nə qədər doğrudur və onunla necə mübarizə aparaq? Təbii ki, o fikrin, o anlamın da öz yeri və öz doğruluğu var. Siqaret çəkən, tütün çəkən insanlarda nikotindən asıllıq yaranır. Və bu insanlar əslində bir çoxları bu tütün çəkmənin onun öz sağlamlığına, ətrafdakılarına, doğmalarına, onunla təmasda olan insanlara, eyni zamanda maddi durumuna da mənfi təsir verdiyini bilirlər. Sadəcə o asıllıqdan, o vərdişdən ayrıla bilmirlər. Təbii ki, müalicəsində müxtəlif üsullar, nikotini əvəz eləyən aerozollar, elektron siqaretlər, bəzi çeynəmə formasında olan, plastırlar formasında olan nikotini əvəz eləyən preparatlar və eyni zamanda beyin qabığında, qabıqaltı neyronlarda nikotindən asıllığı aradan götürən preparatlar mövcuddur. Amma səmimi olaraq qeyd edeyim ki, tütün çəkmədən imtina eləməyin, bu bəladan xilas olmağın ən yaxşı, ən doğru və ən düzgün yolu insanın qarşısına məqsəd qoyması və öz iradəsi hesabına bundan imtina eləməsidir. Düzdür, ilk vaxtlarda müəyyən qədər çətinlik olacaq. İradəsi zəif olan insanların bu tütündən imtina eləməsi o qədər də asan olmayacaq. Onların hansı problem gözləyir? Onlar nələrlə üzləşəcəklər? Bəli, amma mənə elə gəlir ki, bu tütün çəkmənin mənfi təsirləri haqqında kifayət qədər məlumatları olsa, kifayət qədər marifləndirilmiş olsalar, insanlarımızın böyük əksəriyyəti bundan imtina eləyənlər. Əslində, fəsadları hamı bilir. Sadəcə, bunu dərindən dərk etməyincə azad olmaq çox çətin olacaq. Yer gəlmişkən, Rafiq müəllim vurğuladı elektron siqaretlər. Şəhvə xanım, bu elektron siqaretlər bizdə də çox geniş hüsusat alıb istifadə olunur. Onlar Səhiyyə Nazirliyi tərəfindən qeydiyyata alınıbmı? Çünki bildiyim qədəri ilə Avropada qadağan edilib elektron siqaretlər. Bizim ölkəmizdə də ümumiyyətlə hər hansı bir tütün növünün istifadəsi
artıq bu qadağan olunub və elektron siqaretin özü də insan orqanizmi üçün çox böyük zərərlər törədir. Dünya Səhiyyə Təşkilatından da bununla bağlı bir çox maraqlı araşdırmaları var və bunların hamısı deyir ki, tütünün istənilən bir növü insan orqanizmi üçün zərərlidir. Və mən bir məsələni sizin diqqətinizə çatdırmaq istəyirəm. Bizim mərkəzin bir layihəsi olmuşdu, tütündən imtina üzrə tibbi məsləhət kabineti yaratmışdıq və mən orada həkim mütəxəssis kimi çalışmışdım. Sizin o sualınıza əlavə olaraq demək istəyirəm ki, insanlar arasında bu tütünün istifadəsinin zəif, orta, ağır dərəcəli nikotindən asıllıq olur və insanlara bizim insanlar gələn kimi dərman istəyirlər ki, hər hansı bir dərman verin bizə. Biz insanlara izah edirik ki, bu psixoloji asıllıqdır sizdə olan və birinci növbədə bunun öhdəsindən gəlmək lazımdır. İkinci bir məsələ sizin qeyd etdiyiniz və çox əhəmiyyətli olan bir məsələ odur ki, biz bir tədqiqat aparmışdıq və bu tədqiqat göstərir ki, bizim ölkəmizdə uşaqların əksəriyyəti tütündən istifadəni böyüklük əlaməti kimi görür və böyüklük əlaməti kimi yanaşırlar. Bunun səbəbi isə onların valideynlərinin uşaqlarının gözünün qarşısında tütündən istifadə etməkdir. Ona görə də əgər biz istəyiriksə, bəli, biz istəyiriksə ki, uşaqlarımız, gənclərimiz tütündən istifadə etməsin, birinci özümüz düzgün örnək olmalıdır. Bacarmalıyıq və bu məsələlərdə məktəblilərin, yeniyetmələrin tütündən istifadədən uzaq olmasının əsas rolu müəllim, valideyn, şagird üst bucağında münasibətlərin düzgün tənzimlənməyidir. Bəli, çox maraqlı bir məqamı toxundunuz. Əslində, müəllim, valideyn və şagird, bəsən buna da biz bu üç bucaqları müxtərif vəziyyətlərə görə dəyişdirə bilirik, orada adlar dəyişir. Əslində, uşağın həyatında ən böyük rol oynayanlar da elə valideynlər, müəllimlər. Gözəl bir nümunədir və gözəl bir nümunənin təqdim olunması əslində sağlam bir cəmiyyətin yetişməsinə gətirib çıxarır. Yəni, bugün valideyn düşünür ki, mən evdə siqaret çəkmirəm, eyvana çıxacam, yaxud da nəfəsliyi açacam, pəncərəni açacam və oradan siqaret çəkəcəm. Bununla da sanki evladımı haradasa qorumuş kimi bir fədakar, bir dırnaq arası bir hərəkət edir. Amma bu və buna bənzər tam əks effektə malik olan hərəkətlərin olması və yaxud da daim durmadan siqaretdən bağlılığı yeniyetməyə göstərmək kimi bir nümunələr təftəşur olaraq bunun əksini göstərir, yoxsa tam tərsinə buna sövq edir? Mən düşünürəm ki, bu tütün çəkməyə başlamaq adətən uşaq və yeniyetmə yaşlarında olur. Yəni, orada müxtəlif səbəblərdən, istər ailənin, istər onun ətrafındakılarının, istər özünü böyütmə kimi bir hissin olmasından irəli gələn bir dəyişiklik, bir patoloji vərdiş olsa da, sonra artıq vərdiş halına, asıllıq halına keçərək bu davam eləyir. Amma bu tütün çəkmənin sağlamlığa nə qədər zərər yetirdiyini düşünsək və bunun detallarını anlasaq, mənə elə gəlir ki, imtina eləyənlərin sayı daha çox olar. Çünki tütün çəkmə bütün orqanizmə, tənəffüs orqanlarına, ürək-qan damar sisteminə, mədə-bağırsaq sisteminə, sinir sisteminə, yəni orqanizmə bütün toxuma və orqanlarına mənfi təsir göstərir. Təxmini hesablamalar göstərir ki, ağciyər vərəmə olan xəstələr arasında tütün çəkənlər və tütün çəkməyənləri müqayisə eləsək, tütün çəkənlər içərisində iki dəfə daha çox rast gəlinir. Ağciyər xərçəngi bir mənalı olaraq, tənəfüs yollarının, qırtlağın xərçəngi 90-95% halda hətta tütün çəkən insanlarda müşahidə olunur. Xroniki obstruktiv ağciyər xəstəliyi deyilən, bronxların, bronx yolların geri dönməyən patologiyası olan bir patologiya var ki, bir mənalı olaraq tütün çəkənlərdə olur. Ürəyin işemik xəstəliyi, miyokard infarktı, stenokardiya tütün çəkənlərdə tütün çəkməyənlərə nisbətən 10-13 dəfə daha çox rast gəlinir. Xərçəngin demək olar ki, bütün formaları, istər tənəfüs orqanlarının, istər digər orqan və sistemlərin xərçəngi tütün çəkənlər içərisində digərlərinə nisbətən, yəni tütün çəkməyənlərə nisbətən qat-qat çox rast gəlinir və s. Yəni tütün çəkmənin mənfi təsirləri haqqında çox danışmaq olar. Bax, bu işə indi tutaq ki, bugün indi bizi izləyən bir tamaşaçımız, indi milyonların arasında bir qərara gəlir ki, mən bu söhbətdən sonra siqareti atıram. Nə etməlidir, necə etsin, ilkin vaxtlarda ona kim kömək olsun, necə kömək olsun, hansı addım atmalıdır ki, indi bu, belə deyək də, illərlə çəkdiyi bir siqaretdən imtina edir. Təbii ki, aydındır. Bu asıllıq aradan götürmə heç də o qədər asan deyil. Yəni, hər kəs rahatlıqla tütün çəkmədən imtina edə bilmirlər. Xüsusilə iradəsi müəyyən qədər... Amma mümkündür. Təbii ki, mümkündür. Asan olmasa da mümkündür. Təbii ki, mümkündür. Müəyyən qədər iradəsi, belə deyək də, dırnaq arasında zəif olan insanlar üçün xüsusilə çətindir. Mənə elə gəlir ki, tütündən imtina eləməyin ən yaxşı və ən doğru yolu, ən düzgün yolu
öz iradəsi ilə tütünə çəkməkdən imtina eləməsidir. Düzdür. Bəzi hallarda müəyyən qədər azaltma, nikotini az olan, bəzən nikotini əvəz eləyən, bayaq söylədiyim, çeynəmə saqqız formasında olan, plaster formasında olan, elektros vasitələrdən istifadə eləməklə tədricən azaldıb imtina eləyənlər də olur. Yəni, hansı yolla, hansı variantla, hansı üsulla olursa olsun, təbii ki, imtina eləmək ən doğru, ən düzgün yoludur. Və bir mənalı olaraq gecəyə tez bu tütün çəkmənin onun və ətrafındakıların sağlamlığına ciddi bir zərər verəcəyi, hər hansı bir problem törədəcəyi qaçılmaz və danılmazdır. Bir insan var idi, deyir ki, müzakirə zamanı rastlaşdığım bir faktordur. Bir tanışımız digər birinə deyir ki, mən siqareti artıq tutulamışam, siqareti atmışam. Və hər gələndə də birindən sanki özü siqaret alınır deyil. Birindən siqaret alır, digər birindən keçir, digər birindən keçir. Axırda obrisi deyir ki, yəni sən siqareti atmağı yox, sən siqaret almağı atmısan. Mahiyyət etibarilə sanki düşünürlər ki, yox, bunlar üzərində almadımsa, 2-3 dənədən istifadə edirəm, sanki günə bölürəmsə, bunun miqdarını azalıramsa, bu yenə də siqaretdir, yenə də insan orqanizmi üçün ziyandır və yenə də insana çox ciddi fəsadlar törədir. Bu işdə xüsusilə də evdə, ailədə xanımın üzərinə çox böyük məsuliyyət düşür. Çünki mən bununla bağlı bir yazı oxumuşdum. Orada deyir ki, əslində, bəyləri siqaretə sövq edənlər də xanımlardır. Onu haradasa oradan da uzaqlaşdıranlardır. Bu, təbii ki, bir zarafat mənasında deyilmiş bir şeydir. Amma haradasa bu işdə xanımın haradasa rol oynaya bilər. Rol oynaya bilər. Bu, anaların, bacıların, ailə xanımların üzərindən düşən iş şansıdır. Bilirsiniz, tütündən imtinadan əgər danışırıqsa, əgər söhbət dərmansız müalicədən gedirsə, burada iki üsul var. Bir dəfəli imtina və azaldaraq imtina. Statistik rəqəmlər onu göstərir ki, bir dəfəli tütündən imtina eləyən insanlar arasında uğur göstəricisi daha yüksəkdir. Yəni, 80% hallarda bu insanlar uğura nail olur. Azaldaraq imtinanı o insanlara tövsiyə edir ki, onlarda yanaşı gedən xəstəliklər olur və biz bu xəstəlikləri bir qədər korreksiya eləmək üçün həkimlər özləri düzgün müalicə taktikasını seçirlər. Amma sizin qeyd etdiyiniz çox doğru nüansdır və biz bunu rəqəmlərimizlə də sübut etmişik ki, qadınların əksəriyyəti evdə tütün tütüsünün təsirinə məruz qalırlar, kişilər isə, bəylər isə əsasən ictimai qapalı yerlərdə tütün tütüsünə məruz qalırlar. Amma bizim xanımlar olaraq, bizim ölkəmizdə xanımlar arasında tütün çəkmə çox aşağı rəqəmlərdir. Bu, həqiqətən çox sevindirici bir haldır. Qadınlar öz övladlarını, öz bəylərini düzgün yönləndirməyə bacarmalıdırlar və tütündən imtinada ən əsas üsul sağlam qidalanma vərdişlərinə yiyələnməkdir, fiziki aktiv olmaqdır ki, bizim insanlarımızı fiziki aktivliyə yönətmək heç də çətin bir proses deyil. Çünki ölkəmizdə kifayət qədər olimpiya mərkəzləri var, idmanla məşğul olmaq üçün kifayət qədər yerlər var. Sadəcə bu işə birinci növbədə qərar verməyə sövq etdirmək lazımdır qarşındakı insanı. Qərar vermiş insanı isə düzgün yönləndirmək lazımdır. Düzgün yönlənmək üçün hara getmək lazımdır? Həkimlərə müraciət etmək lazımdır. Və bizim həkimlərimiz də ona görə biz onlar arasında marifləndirmə işləri, təlimlər həyata keçiririk ki, ilkin səhiyyə xidmətləri çərçivəsində həkimlər onlara müraciət edən, tütündən imtina etmək istəyən pasientlərə daha yaxşı, daha keyfiyyətli xidmət göstərsinlər. Və əslində biz düzdür qeyd edirik ki, tütündən imtina eləmək çətindir və s. Amma tütündən, mənim öz pasientlərimdən gördüyüm, müşahidə etdiyim məsələ budur ki, tütündən imtina etmiş insan bir həftədən sonra sənin yanına o qədər xoşbəxt, o qədər sevinclə qayıdır ki, deyir, həkim, mən daha yaxşı nəfəs alıram, pilləkanlar çıxanda daha rahat çıxıram, təng nəfəs olmuram və bu özünü bütün orqanizmdə göstərir. Özünü həm də daha inamlı güc hissedir. Çünki istər-istəməz o qoxu, istənilməz qoxu, bu filan, yəni daha özünü belə inamlı hiss edir və sizin sözünüzə də qüvvət onu demək istərdim ki, əslində, hər bir fikri, hər hansı bir fikri reallaşdırmaq istəyirsə, bu ilk növbədə bizim beynimizdə onu reallaşdırmalıyıq ki, sonra onu həyata keçirək. Biz sizə dərin təşəkkürümüzü bildirir, söhbətimizi yekunlaşdırmaq məcburiyyətindəyik. Çox sağ olun ki, bir daha tamaşaçılarımızı marifləndirdik və bu tütün məhsullarından azad olmanın yollarını göstərdiniz. Biz sizə təşəkkürümüzü bildiririk. Sağ olun, təşəkkür edirik. Biz təşəkkür edirik. Çox ciddi və məsuliyyətli bir işlə məşğulsunuz. Uğurlar. Çox sağ olun. Sağ olun, təşəkkür edirik. Bizim proqramımız davam edir. Sabahınız xeyir.